Rusiya ordusunda silah-sursat çatışmazlığı yaranıb. Böyük Britaniya Müdafiə Nazirliyinin kəşfiyyat məlumatlarına əsasən yaydığı məlumatda belə bildirilib. Bunun da daxildə xaosa səbəb olduğu bildirilib və qeyd olunub ki, xüsusilə Rusiya Müdafiə Nazirliyi ilə Wagner muzdu hərbi qruplaşması arasında gərginlik getdikcə artır. Rusiyanın siyasi liderləri döyüş meydanında uğur tələb etməkdə israrlı olsalar da, ölkənin logistika mütəxəssisləri faktiki olaraq ortada qalıb. Rusiya Müdafiə Nazirinin mavini general polkovnik Mikhail Miznitsevin vəzifəsindən azad edildiyi iddia edilsə də, bu hələ təsdiqlənməyib.